Azərbaycan hakimiyyəti də həmin bu Qazaxıstanda baş verənlərdən özü üçün çox ciddi nəticələr çıxarmalıdır. Çünki bu insanları pressing altında saxlamaqla, insanların həm sosial, həm siyasi hüquqlarını məhdudlaşdırmaqla problemi həll etmək mümkün deyil. Bu müəyyən müddətdə sıxılmış bir vəziyyətdə olanda elə bir bəhaniyə, bir qığılcıma zərurət yaranır. Deyir, o qığılcımdan alıb doğar. Bax, biz Qazaxıstanda baş verən hadisələri belə görürük. Bir qığılcımdan böyük bir alıb doğdu. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamemin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan Demokrat Partiyasının sədri müavini Taliyyət Əliyevdir. Taliyyət bəy, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Taliyyət bəy, bilirsiniz ki, ilin əvvəlindən un və çörəyin qiyməti çox yüksək səviyyədə qaldırıldı. Artıq zavod çörəyi deyilən yumurt çörək 15 qəpik qalxıb. Bu da insanların yaşayışına, dolanışına ciddi təsir edəcək bir amildir. Çünki kasıb insanlar daha çox çörəyin istifadəsinə önəm verildi. Bu cür çörəyin və unun qiymətinin qaldırılması nə dərəcədə doğrudur? Bunu xalqın çörək imtihanına çəkilməsi kimi qeyd etmək olarmı sizcə? Bildiyiniz kimi bu bizdə qiymət artımı bu ilin əvvəlindən başlamayıb. Yəni demək olar ki, bu son illər Azərbaycanda durmadan müxtəlif sahələrdə bu qiymət artımı baş verib və ötən il 2021-ci ildə demək olar ki, bütün sahələrdə qiymət artımının biz şahid olduq. Hətta qazın qiymətinin bir ildə iki dəfə artırmasını biz şahid olduq. Bilirsiniz ki, 2021-ci ilin həm əvvəlində, daha doğrusu iyun ayıydı sərf eləməmizə və üstəlik də ilin sonlarında qazın qiymətində artımlar oldu, benzin yanacağın qiymətində artım oldu və bu artım baş verdikdən sonra avtomatik olaraq digər məhsulların da qiymətində biz artımların şahidi olduq, ərzaq və yaxud da qeyri-ərzaq məhsullarının. Üstəlik, bu ilin 2022-ci ilin ilk günlərində bu çörəyin qiymətinin qalxması isə cəmiyyətdə çox ciddi narazılığa səbəb olub. Niyə görə? Çünki bilirsiniz ki, bizim Azərbaycanda əhalinin böyük əksəriyyəti demək olar ki, kasıb bir vəziyyətdə yaşayırlar. Yəni, bir ailə evə tutaq ki, bir iki çörəklə ötüşürdüsə, indi o iki çörəklə ötüşməyəcək, bu üç çörəklə ötüşəcək. Yəni, bu da istər-istəməz əhalinin bu sosial durumunu olduqca ağırlaşdıracaq. Və məsələn, mən adi bir sıraha gün bir yoldaşla danışırdım. Deyir, hə, biz indi bir çörək çalışırıq ki, onu bir iki gün yiyə bilək. Balaca ailədir, amma deyir, çalışırıq ki, onu iki gün yeməyə. İndi təsəvvür edin. Qənaət etməyə çalışır. Qənaət etməyə çalışır. Amma nəticədə, yəni, həm də bu insanlar az qidalanır. Az qidalanır necə olur? Onun xəstəlikləri artır, digər sosial problemləri artır. Mən ötən günə də bir statistikanı oxudum, onu elə sizin də diqqətinizə çatdım. Bunu elə biz qənaət kimi bunu dəyərləndirmək olmaz ki, yəni bu qənaət. Düzdür, bir tərəfdən qənaət, amma bu qənaət, yeməyə qənaət etməklə insanın sağlamlığında çox ciddi problemlər yaranır. Yəni, vətəndaş normal qidalanmadıqca, avtomatik olaraq onun səhhətində, onun durumunda çox ciddi, belə deyək də, problemlər yaranır. Səhhətində ciddi problemlər yaranır. Məsələn, 2020-ci ildə təsəvvürüm 53,5%, yəni rəhmətə gedən kişilərin 53,5%-i pensiya yaşına çatmadan rəhmətə gediblər. Yəni təsəvvür edirsiniz 2020-ci ildə. Məsələn, qadınlarda isə bu 30% olub. 32% olub 2020-ci ildə. Amma 2019-cu ildə isə bu rəqəm olub kişilərdə 41%, qadınlarda 30% olub. Yəni təsəvvür edirsinizmi? Yəni bir yəni, il ərzində ölüm halı daha da artıb. Yəni ölüm halına söhbət ölüm halının artımından getmir. Yəni rəhmətə gedən kişilərin 52,3%-i, yəni pensiya yaşına çatmadan rəhmətə gedib. Təsəvvür edirsinizmi? Yəni pensiya yaşına çatmır, bu dünyasını dəyişir. Yəni bir ildə 12% ilə bir artım var ki, bu insanlar pensiya yaşına çatmadan rəhmətə gedirlər. Amma digər bir tərəfdən, indi bizdə pensiya yaşının artırılmasına bağlı, Sahil Babayev durur, elə qırmızı-qırmızı cəmiyyətin belə informasiya verir ki, güya ki, bizdə uzun ömürlük artıb, yəni insanlar
Ona görə biz bu pensiya yaşını artırırıq. Bu nədən qaynaqlanır? Əlbəttə ki, insanların sosial problemlərindən qaynaqlanır. Yəni, onlar normal şəkildə qidalana bilmirlər, normal şəkildə yaşaya bilmirlər və nəticə itibarilə bütün bu fəsadları həmin insanların səhhətlərində, ailəsində, baxırsın nə qədər bu ailə dağılmaları baş verir və bunun böyük əksəriyyətində də onun motivində durur bu sosial problemlər. Məsələn, baxın görün, il bəli bizdə nə qədər ailələrin dağılması, boşanmaların baş verməsini biz şahid oluruq. Uşaqlarda xəstəliklərin sayı nə qədər artır? Bu hamısı nədən yaranır? Əlbəttə ki, bu sağlam qidalanmır, ona görə də belə baş verir. İndi biz təkcə indi, məsələn, biz deyirik bu çörək. Axı, bu biz baxaq görə digər ərzaq məhsullarında nə qədər artımlar var. Yəni, bu insanlar digər ərzaq məhsullarının artıq öz menüsündən çıxarmaq zorundadır. Məsələn, bu tutaq ki, 2022-ci ilin əvvəlindən başlayaraq, bilirsiniz, dövlət rüsumu haqqında qanunvericiliyi də dəyişir edirlər, yeni qanunverici var, artıq rüsumlar artacaq. Yəni, bu vətəndaş demək olar ki, bütün sahələrdə qiymət artımını biz müşahidə edəcəyik. Əvvəl tutaq ki, biz gedib hər hansı bir vəsiqəmizi 5 manata edilsə, indi onu 10 manata onun rüsumu ödəyəcəyik. Və bu rüsumlar təkcə həmin o sənədlərin rüsumuna aid olan məsələ deyil. Məsələn, tutaq ki, ət və ət məhsullarının sertifikatlaşdırılması ilə bağlı rüsumlar var, onlar artırılacaq. Onlar artırılanda nə baş verəcək? Avtomatik olaraq biz yaxın vaxtlarda ət və ət məhsulları, süd və süd məhsullarının da qiymətlərinin artırılmasını biz şahid olacaq. Elə taxılın qiymətinin artımı və ətin qiymətinin artımı. Və avtomatik olaraq bütün hamısının elə bək bu özünün mənfi nəticələrini göstərir və bu da axırda bunun zərbəsi kimə dəyir? Sözsüz ki, sadə vətəndaşlara dəyir. Düzdür, ölkədə indi bu belə deyək, bu pensiyalarında əmək haqlarının artırılmasından bağlı da sərəncam verilib bu 2022-ci ilin əvvəlindən. Amma bu artım axı bir də bundan qabaq baş verib, o onu kompensasiya edə bilmir. Bu bir. İkincisi də ki, bu olsa da olsa Azərbaycan əhalisinin 15% nə əhatə eləyə bilir axı? Bu hamı büdcə təşkilatının maliyyəsi. Artım da böyük deyil. Böyük də deyil. Nə, həm o, nə aşağı o artımlar, pensiyalarda 40 manatdır. Bəli, nə o artımlar o baş verən, belə deyək, qiymət artımını kompensasiya eləmir. Üstəlik digər tərəfdən isə o bütün cəmiyyətə əhatə eləmir. Bizdə işsizlik və yoxsulluğun bilirsiniz həddi durmadan artmaqdadır. İndi bu pandemiya dövründə yadınızdadır bir bu işsizlərin bir statistikası aparılırdı ki, o 190 manatı verməklə bağlı. Evet. Artıq bilirdən çoxdur onun bağlı da cəmiyyətə informasiya vermirlər ki, işsizlər nə qədərdir. Yəni bunlar hardasa orta civar götürürlər 500-600 min güya işsiz var, amma bu günləri biz ümumilikdə götürsək Azərbaycanda ən azı 1-3 milyona yaxın işsiz var. Bəs onda o vətəndaş 3 milyona yaxın işsizlər necə əhatə olunacaq, onların sosial problemləri necə həll olunacaq. Bax, vəziyyət bizdə bax, bu qədər olduqca azınacaqlıdır. Ona görə də bunun qarşısının alınmasından ötürü də çox təəssüflər olsun ki, Azərbaycan hakimiyyəti tərəfindən də heç bir qabaqlayıcı tədbirlər də görünmür. Yəni, heç yaxşı bu qiymət artımı oldusa, heç olmasa, məsələn, ölkədə bu insarçılıq ortadan qalxmalıdır, bu monopoliya ortadan qalxmalıdır, bu pis idarəçilik ortadan qalxmalıdır, bu süni qiymət artımına nəzarət olunmalıdır, bunların da heç biri olunmur. Yəni, insarçılıqdır, monopoliyadır, yəni bu rəqabətçilik də yoxdur ki, heç olmasa bu azar, bazar iqtisadiyyat yarana ki, bu insanlar ölkə heç olmasa, məsəl üçün tutaq ki, bu ərzaq və yaxud gerici ərzaq məhsullarını maksimum dərəcədə kim bacarırsa gətirsin ki, bir bolluq yaransın. Yenə də ölkədə o monopoliya davam edir, yenə də insarçılıq davam edir və bunun da çox azınacaqlı nəticələrə gətirib çıxara bilər. Amma Taliyyət bəy, sizin dediklərinizə rəğmən Azərbaycan televiziyaları adətən elə bir rəqəmlər səsləndirir ki, elə işsizliklə bağlı cəmi 6% işsiz olduğunu qeyd edir. Halbuki siz 3 milyon işsiz olduğunu vurguladınız. Yəni, bütün sahələrdə statistika çox gözəl bir ölkədə yaşadığımızı göstərir. Bu cür göstərir kimə lazımdır, nəyə lazımdır? Əslində, həqiqət, hər kəs bilir ki, ölkədə vəziyyət insanların yaşayışı hansı səviyyədədir? Əlbəttə ki, öz-özünü aldatmaqdan başqa bir şey deyil. Yəni ki, tutaq ki, orada işsizliyin səviyyəsinin 6% göstərməsi özünü aldatmaqdan başqa bir şey deyil. Biz yadınızdadırsa, yenə bu pandemiya dövründə hələ bunlar deyirlər ki, güya ölkədə 300 min işçi var. Amma o 190 manatın verilməsi ilə bağlı ki, müraciətlər başladı. Onda gəldi, onda 600 min qaldırdılar. Yəni 2 dəfə qaldırdılar. Amma o hardasa hələ o vaxt verilən məlumatlar deyirəm ki, bu rəqəm hardasa 3 milyona yaxın idi. Və nəticə itibarilə
onlara 600 minə belə deyək, insana göy 190 manatı verdilər, amma onu da böyük əksərini demək olar ki, heç vermədilər. Yəni 190 manatı da Azərbaycan əhalisində belə çox gördülər. Ona görə də bu Azərbaycan televiziyaların bu belə deyək, bu cür informasiyalar verməsi, ümumiyyətlə bir hakimiyyət yönümlü bir medyanda bu cür açıqlama verməsi reallığı əks etdirmir və bunlar öz-özünü aldadır və bu günlərdə bununla öz-özünü aldatmaqla da bu problemləri həll etmək mümkün deyil. Bu günlər baxaq görə, bax indi biz görürük də hər gün hardasa dövlət orqanlarının qarşısında spontan şəkildə bu tipli aksiyalar keçirilir və bu aksiyalarda artıq da nə vaxtsa bu belə deyək, sosial partlayışı gətirib çıxara bilər. Elə mən cəmiyyətə durum bu günləri yalan informasiyalar verim ki, işsizliyin səviyyəsi 5% düşüb və 6% düşüb. Bununla ən də problem həll olacaqsa, onda duraq bu günləri biz hamımız deyək ki, 5% düşüb. Amma Bu yalan informasiyalarla öz-özümüzü niyə aldatmalıyıq? Ona görə də əslində Azərbaycan hökuməti bu ölkədəki mövcud bu narazılıqları, mövcud bu vəziyyəti düzgün dəyərləndirməlidir və ona görə də düzgün dəyərləndirib və çıxış yollarında düzgün etməlidir. Ölkədə sosial, siyasi sahədə ciddi islahatlar aparılmalıdır. Hamının həm ölkə ictimaiyyətinin, həm beynəlxalq ictimaiyyətinin qəbul edə biləcəyi bir islahatlar aparılmalıdır. Yoxsa bu elə islahat xatirinə islahat gözdən pərdə asmaqdan ötürü bir tədbirlər həyata keçin və yaxud da bir imitasiya bir xarakterli bir tədbirlərlə həyata keçin, adınla qoyulsun islahat və bununla Azərbaycan xalqının, Azərbaycan cəmiyyətinin problemləri həll olunan deyil. Taliyyət bəy, bilirsiniz ki, bu ilin əvvəli çox böyük regionda qalmağa alınan böyük bir fəlakətlə başladı. Belə ki, bilirsiniz, Qazaxıstanda çox gərgin günlər yaşanmaqdadır hələ də. Ölkə əhalisi çox xaotik bir vəziyyətdədir. Baxın, bilirsiniz ki, Qazaxıstanda bu maya qazın artmasına görə etirazlar başladı. Burada da eyni zamanda Azərbaycanda da narazı kütlə kifayət qədərdir. Siz də dediyiniz kimi yerlərdə də spontan aksiyalar keçirilir tez-tez. Bu aksiyalar böyük bir kütləvi hal ala bilərmi? Yəni, təsir ola bilərmi bu hadisələrin? Bilirsiniz, biz Qazaxıstanla uzun müddət, yəni belə SSR tərkibində bir yerdə bir dövlətdə təmsil olunanıq və demək olar ki, cəmiyyətlərimiz də, o cümlədən dövlətlərimizin mahiyyəti də bir-birinə oxşardır. Eyni bir siyasi şinirdən çıxmış bir dövləti, dilimiz bir demək olar ki, oxşar türk xalqlarıdır, biz də həm də ki, müsəlmandırlar. Və bütün bunlarla bərabər həm də bir siyasi oxşarlıqlarımız var biz Qazaxıstandan. Amma Qazaxıstanın belə götürəndə Azərbaycanla müqayisədə orada sosial-iqtisadi problemlər o qədər də azınacaqlı deyil. Yəni, biz onların daxil məhsuluna baxanda, pensiyalarına, pensiya tutaq ki, miqdarına baxanda, sonra məsələn bir çoxlarının səhiyyədəki təminat vətəndaşların səhiyyə hüququna baxanda Azərbaycandan çox irəlidədirlər və beynəlxalq reytinqlərdə həmişə Azərbaycandan qabaqda olublar. Amma bütün bunlara baxmayaraq Qazaxıstanda gördüyünüzdə, yəni bu maya qazın, sıxmış maya qazın artırılmasından sonra, daha doğrusu qiymətin artırılmasından sonra meydana gələn bu kütləvi etirazlar, sonradan çox təəssüflər olsun ki, bu zorakı bir müstəviyə keçdi. Əlbəttə ki, bu Azərbaycan cəmiyyəti də bunu çox həssaslıqla belə izləyir. Demək olar ki, bütün ictimaiyyət bu məsələləri izləyir və mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti də həmin bu Qazaxıstanda baş verənlərdən özü üçün çox ciddi nəticələr çıxarmalıdır. Yəni, ölkədə olan bu, biz artıq bu məsələlərə toxunduq, bu sosial problemlərin həll olunması istiqamətdə ciddi addımlar atmalıdır. Çünki bu insanları pressing altında saxlamaqla, insanların həm sosial, həm siyasi hüquqlarını məhdudlaşdırmaqla problemi həll etmək mümkün deyil. Bu müəyyən müddətdə sıxılmış bir vəziyyətdə olanda elə bir bəhaniyə, bir qığılcıma zərurət yaranır. Deyir, o qığılcımdan alovdur. Bax, biz Qazaxıstanda baş verən hadisələri belə görürük. Bir qığılcımdan böyük bir alov doğdu. Və orada bütün cəmiyyət çalxalandı. Nə qədər zorakılıqlar oldu, nə qədər insanlar öldü. Və bundan da həm də xarici dövlətlər öz məqsədləri üçün Rusiya istifadə etməyə cəhd edir. Bizim zaman-zaman Azərbaycan hökumiyyətindən ünvanlanan çağırışlarımız da nədən ibarət olub ki, ölkədə azad, demokratik bir sistem
sistemi olsun, vətəndaşların hüquq bərabərliyi təmin olsun, həm sosial hüquqları, həm siyasi hüquqları, həm digər hüquqları bərpa olunsun ki, və bu cür negatif hallar baş verməsin və bu cür negatif hallardan da hansısa maraqlı xarici qüvvələr öz mənafiləri üçün istifadə etməsin. Yəni, bax, bu günləri Qazaxıstanda baş verən hadisələrdən Rusiya çox məharətli şəkildə özü üçün istifadə edir. Və baxırsınız, adım qoyub ki, bu günləri Putinə bir açıqlaması var ki, güya ki, Qazaxıstan beynəlxalq terrora məruz qalıb. Halbuki orada hər hansı bir beynəlxalq terrordan söhbət getmir. Bəli, öz evimizdə inqilablara imkan verməkdir. Beynəlxalq güya bir terror baş verib, o ad altında girib Qazaxıstanı işğal edir. Orada bilirsiniz nə qədər insanlar, günahsız insanlar qətlə yetirilir, nə qədər artıq talan var və bunun da buna rəvac verən səbəb nə olub? Buna rəvac verən sözsüz ki, orada pis idarəçilik olub. Yəni biz də istəyirik ki, Azərbaycan cəmiyyətində o pis idarəçiliyə son qoyulsun. Biz də istəyirik ki, Azərbaycanda... Qoyulacaq mı Taliyyət bəy? Bu nəticə çıxardacaq mı bizim hakimiyyət? Bilirsiniz, bir şey biz unutmayaq da, Rusiya keçmiş postsovet məkanında heç bir dövlətdə sözsüz ki, istəmir ki, normal bir idarəçilik olsun. Bunu biz yəni praktikadan görürük də. Məsələn, tutaq ki, Ukrayna istəyir ki, bir Qərbə doğru, Avropaya doğru bir inteqrasiya eləsin, normal özündə bir sivil bir cəmiyyət qursun, onun başına görsünüz nə onlar açır. Tutaq ki, Gürcüstan istəyir Avropaya inteqrasiya eləsin, onun başına hansı onlar açdı. Tutaq ki, Moldova istəyir, onun başına görsünüz nə onlar açdı. Ermənistan cəhd edir, bilirsiniz, onun başına nə onlar açdı. Əlbəttə ki, bütün bu bunların qarşısında çox ciddi problemlərdən biri Rusiya faktorudur, bunu inkar etmək mümkün deyil. Amma bütün bunlara baxmayaraq, mən hesab edirəm ki, Azərbaycan bunu da nəzərə almalı. O cümlələrində bu Türk dövlətləri birliyi sahəsində Türkiyə ilə yaxından əməkdaşlıq etməlidir ki, yəni bir arxasına bir böyük bir güc almalıdır ki, ondan sonra da özünün daxilində pozitiv istiqamətdə o islahatları apara bilsin. Həm də Azərbaycan bilirsiniz də hakimiyyətində çox ciddi 5-ci kolonun nümayəndələri var. Onlar yəni bu bütün bu prosesləri tormoz verən hallardır. Bunu inkar etmək mümkün deyil. Ola bilsin ki, kimlərsə bunu deyəcək, yox bu belə deyilir, amma faktlıqındadır ki, bütün postsovet məkanı olan ölkələrdə Rusiya öz təsir rıçaqlarını istədiyi vaxt işə sala bilir və istədiyinə nail olmağa cəhd edir. Bunun qarşısını almalıdır. Əlbəttə ki, hər bir hakimiyyətdə də bir iradə olmalıdır, bir istək olmalıdır ki, öz cəmiyyətini normal istiqamət apara bilsin və düzgün də bir siyasət aparmağı bacarmalıdır. Bizim gözləntimiz, arzumuz daha doğrusu da, bizim arzumuz, çağrışlarımız bundan ibarətdir. Azərbaycan hakimiyyəti bunu edəcək, etməyəcək, buna cəhd edəcək, bu artıq zamanın məsələsidir. Taliyyət bəy, bayaq bir məsələni qeyd etdiniz ki, 53% kişi pensiya yaşına çatmamış dünyasını dəyişib, 32% isə qadın dünyasını dəyişib. Siz ixtisasca hüquqşünassınız. Hüquqi baxımdan bu rəhmətə gedən insanların yığılmış pensiyaları ailəsinə verilməlidir, yoxsa necə olmalıdır bu məsələ, necə tənzimlənməlidir? Qanunda elə bir tənzimləmə yoxdur, bizim o pensiya haqqında elə bir tənzimləmə yoxdur. Amma fakt budur ki, yəni mən bayaq qeyd etdiyim kimi, 2020-2019-cu illərdə dünyası dəyişən kişiləri, yəni bu qədər statistik rəqəmlərə görə pensiya yaşına çatmadan dünyasını dəyişib budur. Bu da əlbəttə ki, Azərbaycan cəmiyyəti üçün çox, belə deyək, ciddi bir siqnaldır da. Yəni ciddi bir siqnaldır. Azərbaycan hökuməti də bununla bağlı bunda pensiya yaşını aşağı salmalıdır, əhalinin sosial iqtisadi rifahı qaldırılmalıdır, bayaq qeyd elədik də. Bu bütün insan nəyə görə dünyasını tez dəyişməlidir? Yəni dünyasını dəyişən kişilərin 52%-nin pensiya yaşına çatmadan dünyasını dəyişməsi ciddi faktordur. Yəni dövlət bununla bağlı artıq ciddi düşünməlidir. Yəni əslində onların o sığorta bazalar var, pensiya fondları var, yığılan pensiyalar var da. Bəli. Bu pensiyalar bunun varisinə verilməli həmin adamlar. Əslində belə deyim, varisli prinsipinə baxandan, bəli, o dövlətə yığılanlar heç olmasa onu yönləndirirsə, belə deyim, bunun özü də bir ədalətli bir addım olardı, amma biz bunun əksinə görürük də, yəni ilbəil Azərbaycanda bu pensiya haqqında bilirsiniz, qanunvericiliyin başına min bir oyun açırlar. Yəni bu vaxta qədər son bir 5-6 ildə o pensiya haqqında qanunla bağlı nə qədər mütəcəyyən maddələr əlavə ediblər. Maksimum istəyən nədir?
Azərbaycan hökumətinin attığı bu addımlarda bir dənə o sezdi ki, mümkün qədər insanlara pensiya verməmək, insanlara pensiyanı və yaxud da az vermək. Biz elə bu son illər, bax, elə bu son 1-2 ildə baş verən hadisə, nə qədər insanların pensiyalarının kəsilməsinin biz şahid olduq və sahib baba edə deyir ki, ümumilikdə 210 min. Bəli, bu qədər milyonlarla güya biz 1 milyard qənaət edib. Qənaət edib. Və o 1 milyard tutaq ki, nədən qənaət bu insanlara verilməli olan o pul idi ki, sən onu verməmsən, indi də deyirsən biz buna qənaət eləmişik. Onun nəticə itibarilən həmin o 200 min insanın çörəyin kəsibsə, düzdür, ola, mən istisna etmirəm ki, orada müəyyən saxtakarlıq faktları olmasın. Amma bunun bu hamısına bu insanları şamil etmək olmaz axı. Mən öz ətrafımda tanıyıram ki, elə özüm qohum əqrəbamda tanıyıram ki, nə qədər adamlar var ki, bunlar həqiqətən xəstə idilər və bu xəstə ola-ola da əlilliklər ləğv edilib. Məsələn, mən bir qohum var idi, 2 dəfə açıq ürəyə əməliyyatı keçib, üçüncüsünə də hazırlandı. Bu adamı götürüb pensiyasını kəsirlər. Və yaxud da ki, bizdə elə bu neçə nəfər vardı, mən xəstəlikdə, ciddi xəstəlikli olan adamlarından söhbət gedir. Və yaxud da elə biz bu Qarabağ qazilərinin başına açılan oyunlardan görürük ki, bunlar Əmək və Əhalinin Sosial Müdafiət Nazirliyin insanlara münasibətdə apardığı siyasət nədən ibarətdir? Maksimum çalışmaq pensiya vermək. Və budur. Bayaq qeyd etdiniz ki, bu bahalaşma vəziyyətin pisləşməsi nəticəsində insanların qidalanması çox aşağı səviyyəyə düşür. Nəticədə də ölkədə bir demokratik vəziyyət də pisləşir. Eyni zamanda o pensiya yaşına çatmamış insanların dünyasının dəyişməsi də bunu göstərir. Ancaq ötən ilin dekabr ayını səhv etməmsə, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev ölkədə demoqrafik vəziyyətin çox yaxşı olduğunu qeyd etmişdi. Hətta buna görə uşaq pulunun verilməsinə ehtiyac duyulmadığını nəzərə çatdırmışdı ki, 45-ci ilə kimi buna ehtiyac yoxdur stimullaşdırmağa. Yəni, baxın, bu bahalaşma bizim demoqrafik vəziyyətə necə təsir edir? Siz özünüz bayaq bu qidalanmadan söhbət açdınız. Əlbəttə ki, bu bahalaşma avtomatik olaraq əhali artımladı, mən bayaq qeyd elədim, bu mənfi təsir göstərəcək. Bu bahalaşma insanların sağlamlığına çox ciddi təsir göstərəcək. Bu bahalaşma insanların rifah halına çox ciddi təsir, mənfi təsir göstərəcək və nəticə itibarilə əlbəttə ki, bu ölkədə çox ciddi fəsadlara yol aça bilər. Yəni ona görə biz bir partiya olaraq da, nə bilim bir siyasətçi olaraq da ölkə hakimiyyətinə dəfələrlə çağırış eləmişik ki, bu problemlərin qarşısının alınması istiqamətində ciddi ölkədə islahatlar aparılsın. Yəni bu insan birinci bilirsiniz də normal qidalanmalıdır ki, normal insan qidalanmayandan sonra onun necə sağlamlığı əlinə gedir və yaxud da ki, burada çox başqa bir hal baş verəcək də deyəcək. Məsələn, tutaq ki, mən bunu ölkədə bu 2015-ci ildə baş verən o devalvasiyada mən bunu şahid oldum. Praktik olaraq şahid oldum. Əlbəttə ki, biz bundan sonra onu da şahid olacağıq. Keyfiyyətsiz ərzaq məhsullarının ölkəyə gətirilməsi. Məsələn, 2015-ci ilə qədər bir o vaxtı xatirimdədir, bir sosiskalar satılırdı. Hardasa onun yarım kilosu, o vaxt mən 2015-ci ilə nəzərdə tuturam, bir 6 manat, 6 manat 50 qəpik idi. Belə. Rusiyada istehsal olunan sosiska idi, belə keyfiyyətli bir sosiska sayılırdı. Belə. O birdən ki, bahalaşmadan sonra mən gördüm ki, bunun qiyməti birdən-birə qalxdı oldu 13-14 manat, onun yarım kilosu. Üstündən bir ay keçmişdi, hardasa bir ay, iki ay keçmişdi. Sonra gördüm, baxdım, gördüm ki, həmin sosiskadır, düşüb həmin qiymətə. Bunu bir aldım. Aldım bunu, apardım, pişib, yəni gördüm ki, həmin sosiskada heç əsər əlamət yoxdur. Təsəvvür edirsiniz, yəni... Keyfiyyət tamamı aşağıdır. Bəli, yəni onun, görür o satılmır, əlbəttə ki o satılmır, marka həmin markadır. Onun keyfiyyəti 50% getdi, yəni onun tərkibinə ətdən başqa nə hissisi vururlar. O cümlədən, bu günlərə indi baxarsın, bu bahalaşmadan sonra bütün ərzaq məhsullarında hamısı keyfiyyət aşağı düşəcək. Onun hamısı xəstəliklərə gətirilir. Bəli, bunu da hamısı xəstəliklərə gətirilir. Baxın da bizdə bu onkoloji gedəndə hamı danışır ki, orada doludur, onkoloji xəstəliklər doludur. Bu nədən baş verir? Hamısı o ziyanlı, zərərli, zəhərli ərzaq məhsullarından qaynaqlanan bir şeydir. Məsələn, tutaq ki, məcbur olacaq bu göstəriş verilər, güya ki, bu çörək sexlərində ki, siz qiyməti çox qaldırmayın. Bu necə qaldırmasın? Bu baha alırsa, bunu baha da satmalıdır. Artıq baha satmaya məcbur olacaq ki, oradan onu kəssin, keyfiyyətsiz eləsin. Bu avtomatik olaraq belədir. Bunun nəticəsi, bax, belə hallara gətirib çıxaracaq. Keyfiyyətsiz ərzaq məhsulları Azərbaycan bazarını dolduracaq.
Və bunu da əzabın, əziyyətin kim çəkəcək? Yəni bu xalqa qarşı faktiki olaraq bir cinasiddir də. Bunu elə bir belə yox, elə bir zəhərləmə ilə bunu öldürmək deməkdir. Bunun xəstəliklərin yaradılması deməkdir. Bu əlbəttə ki belə olan halda bu kişilər pensiya yaşına çatmadan öləcək də. Çox çətindir bu, bəli. Çox sağ olun, Talət bəy, təşəkkür edirəm.